Salam əziz tələbələr, bugün nəqliyyat ekologiyası fənnindən növbəti müacirəni sizə təqdim edirəm. Müacirənin təqdimidir Maşın Mühəndisliyi və Logistika Kafedrasının baş müəllimi Həsənova Könül. Bugünkü müacirəmizin mövzusu ətraf mühitin nəqliyyat vasitələri ilə çirkləndirilməsinin azaldılması üsullarıdır. İlk öncə dərsimizin planını sizə təqdim edirəm. Tulantıların zərərliyinin azaldılması, tulantıların həcminin azaldılması, təmizləyici qurğular və səsin səviyyəsinin azaldılması. Uşaqlar, ilk öncə onu demək istəyirəm ki, alimlərin hesablamalarına görə planetimizin əhalisinin sayı hər 50 ildə 2 dəfə artır və bu artım şəhərlərdə daha çox nəzərə çarpır. İnsanın fəaliyyəti bir sıra bitki və heyvan növlərinin yoxa çıxmasına gətirib çıxarmışdır. Təbii resursların dibi dənizdə deyildir. İnsanların gələcəyi bunu başa düşməkdən asılıdır. Ekoloji problemlər insanların sağlamlığı və həyatına mənfi təsir edir. Nəqliyyatın inkişafının negativ nəticələrinə 3 aspektdə baxılır. 1. Sərf olunan resurslar. Sərf olunan resurslar dedikdə, buraya energetik, material, torpaq, su və hava mühitini daxil etmək olar. Ekoloji faktorların sırasına isə aşağıdakılar aiddir. Müəssisələrin tikintisi, ərazinin, suyun, atmosferin çirklənməsi, təbii əlaqələrin pozulması, həyat fəzasının azalması, bioloji məhsuldarlığın azalması və həmçinin buraya nəqliyyat axınları, səs-küy və vibrasiya, xaric qazları və yanacaq sərfi yol nəqliyyat hadisələri də aid edilir. Üçüncü faktor isə sosial faktordur və sosial faktora insan və canlı orqanizmlərin ölümü, yaralanması və zəhərlənməsi, hərəkət iştirakçılarında stres vəziyyətinin artması, sürücülərin professional xəstəlikləri, nəqliyyat üçün vergilərin və xərclərin artması. Yer kürəsinin hər bir sakini ildə 1 ton zibil tullayır. Dəmir yolu, avtomobil trasları, su nəqliyyatı yolları və qurğuları ətrafındakı sahələrin sənaye və məişət tullantıları ilə zibillənməsi prosesi kütləvi xarakter almışdır. Həmçinin ərazinin hərəkət tərkibi və nəqliyyat qurğuları ilə tutulması aktual ekoloji problemdir. Bu ərazilər boşaldıqdan sonra belə torpağın münbitliyi 30 il müddətinə ancaq bərpa olunur. Nəqliyyat sistemləri ümumi ərazinin 7%, şəhərlərdə 30%, şəhərlərin mərkəzi hissələrində 70% qədərini tutur. Bundan başqa, həmçinin tullantıların həcmi və onların zərərlilik dərəcələri bir çox faktorlardan, konstruktiv, texnoloji, təşkilati texniki, buraya aiddir şəhər tikintisi, hərəkətin təşkili, avtonəqliyyat vasitələrinin texniki istismar və s. Xarakterlərindən həmçinin təbii iqlim şəraiti və nəqliyyat vasitələrinin iş rejimindən asılıdır. Nəqliyyat vasitələrində istifadə olunan və əsas çirkləndirmə mənbəyi hesab olunan daxili yanma mühərriklərinin ətraf mühiti çirkləndirən işlənmiş zərərli komponentlərinin azaldılması iki üsulla həyata keçirilir. Tullantıların zərərliyinin azaldılması və tullanan zərərli maddələrin həcminin azaldılması. Tullantıların zərərliyinin azaldılması haqqında qısaca məlumatı dinləyək indi də. Nəqliyyat vasitələrinin zərərli tullantıları 4 üsulla azaldılır. 1. Konstruksiyanın, işçi prosesinin, istehsal texnologiyasının dəyişdirilməsi və yanma prosesi sisteminin xüsusi nizamlanması. 2. Digər tip yanacaq istifadə etmək və ya yanacağın fiziki kimyəvi tərkibinin dəyişdirilməsi. 3. Tullantılardakı zərərli komponentlərin xüsusi qurğularla təmizlənməsi və nəhayət axırıncı tullantıların həcminin azaldılması. Birinci qrup tədbirlər sistemində qarışığın əmələ gəlməsi prosesi yaxşılaşdırılır, dozalaşdırma və qarışdırma, qarışığın silindirlərə bərabər miqdarda paylanması, elektron və elektron-mexaniki üsulla nizamlanır, həm də yanacaq qatışığı silindirə verilənə dək qızdırılır. Yanacağın maksimum dərəcədə tam yandırılması zərərli tullantıları azaldır
Müəyyən edilmişdir ki, yandırma kontaktsız, induksiya və ya tutumlu transistorla aparıldıqda tulantılarda zərərli komponentlər xeyli azalır. Elektron idarə olunan karbüratorlarda, yəni hava və yanacaq qarışıqları tez açılıb örtülən, forkamer üsulu ilə və ya təbəqəli qarışıq hazırlandıqda işlənmiş qazların resirkulyasiyası edilməsi, yanma kamerasının formasının dəyişdirilməsi və yanma kamerasına su püskürülməsi kimi tədbirlər qazlardakı tullantılarda zərərliyi azaldır. Mühərrikdə boş gediş rejimində qarışığın tərkibini, dirsəkli valın boş fırlanmalarının sayını, yanmada qabaqlanma bucağı və klapanların bağlanma vaxtlarının uzlaşdırıb optimallaşdırmaqla toksik tullantıları azaltmaq mümkündür. İkinci qrup tədbirlər iki istiqamətdə aparılır. İşlədilən yanacağı xüsusi qarışıq əlavə edir. Bununla tullantılarda quruluşunun, kükürdüyün, konsentrat kütlənin, qurum və bərk hissələrin miqdarını azaldır. Mühərrik başqa tip yanacaqla, məsələn, propan, butan, təbii qaz, hidrogen və s. ilə işləməyə uyğunlaşdırılır. Üçüncü qrup tədbirlərdə tullantılardakı toksik zərərli maddələrin təmizlənməsi üçün nəqliyyat vasitələrində qarışdırılan müxtəlif tip neytrallaşdırıcı, təmizləyici qurğulardan istifadə edilir. Bu üsul bir sıra dövlətlərdə geniş yayılmağa başlamışdır. Bu üsullar neytrallaşdırıcı, təmizləyici qurğularda texniki, kataliki, mexaniki üsullarla, karter qazlarının tutulması və s. üsullarla tullantıların fiziki-mexaniki təmizlənməsini təmin edirlər. Təmizləyici qurğular həm mühərrikə daxil olan havanı, həm də mühərrikdən çıxan işlənmiş qazları tənzimləyir. Dördüncü qrup tədbirlərdə mövcud karbüratorlu mühərriklərin yeniləri daha perspektivli və az toksik tullantı verən mühərriklə əvəz olunması nəzərdə tutulur. Müasir dövrdə geniş yayılmış karbüratorlu mühərriklər digər tip mühərriklərə əvəz olunan bilirlər. Bunun üçün az toksik tullantı verən dizel mühərrikləri, qaz tipli yanacaqla işləyən mühərriklər istifadə olunur. Hazırda qaz tipli, rotoporşen tipli mühərriklər, elektrik tipli və stirling tipli mühərriklərdən istifadə edilməsi üzərində geniş işlər aparılır. Nəzərə alaraq, alimlər və konstruktorlar göstərilən məqsədə nail olmaq üçün bağlı və açıq tipli buxar mühərriklərinin, potensial və kinetik enerjisinin akkumulyasiya edən ətalət tipli mühərriklərin yaradılması barədə tədqiqatlar aparır və onların mümkünlüyünü sübut edirlər. Qeyd etmək lazımdır ki, yuxarıda göstərilən tədbirlər ətraf mühitə atılan zərərli tullantıları azaltsa da, avtomobillərin qiymətinin 25%-ə qədər bahalaşmasına səbəb olur. Tullantıların həcminin azaldılması əslində nəqliyyat vasitələrinin konstruksiyası ilə deyil, daha çox təşkilatı texniki məsələlərlə əlaqədardır. Səsin səviyyəsini azaltmaq üçün nəqliyyat vasitələrində birinci növbədə səsi az olan mexaniki düyümlərdən və mexanizmlərdən istifadə edilir. Bundan başqa zərbə xarakterli proseslər konstruksiyada ləğv edilir. Tarazlaşmamış qüvvələrin sayı və qiyməti azaldılır və hava və qaz axınının səs yaradan hissələri konstruksiyadan götürülür. Bundan başqa həmçinin maksimum dərəcədə sivriləşdirilir, mexanizmlərdə yağlama yaxşılaşdırılır, səs etməyən yastıqlardan və metallardan istifadə olunur. Müasir tip nəqliyyat vasitələri bu tələbləri ödəyirlər. Bununla belə göstərilən səs səviyyəsi bir avtomobilə aiddir. Faktiki olaraq yol şəraitində səsi nəqliyyat axını yaradır və o müxtəlif faktorlardan asılı olaraq dəyişə bilir. Nəqliyyat axınından səsin əks sədası, yəni yollarda, traslarda ətrafdakı hündür ağaclardan, meşə, dağ və qayalardan və digər maneələrdən qayıdan səs, şəhərlərdə isə yol ətrafı ağaclar və binalardan qaytarılan səs ümumi səs səviyyəsini nəqliyyat axınında daha da gücləndirir. Bu da həm sürücüyə, həm də ki, ətrafdakı sakinlərə təsir göstərir. Bu səsləri azaltmaq üçün avtomobillərdə
aktiv və ya reaktiv səs söndürənlərdən istifadə olunur. Bugünkü mühazirəmiz haqqında bu qədər uşaqlar. Növbəti mühazirələrdə görüşənə kimi.